salamlayırıq sizi Belarusun paytaxtında. Maçımızın möhtəşəm çıxışı davam edir. Səbirsizliklə güləşçilərimizi gözləyirdik, buna dəydi. Çünki artıq dünən güləşçilərimiz finala vəsiqəni təmin etmişdi. Daha doğrusu bir güləşçimiz Mahir Əmirəslanov finala çıxmışdı. Bugün artıq Qızıl Uğurunda görüşəcək. İki güləşçimiz isə biraz bundan öncə finala vəsiqəni təmin etdi. Gözlədiyimiz kimi güləş komandamızın lideri Hacı Əliyev Səmaya xanımdan bir yerdə baxdıq onun möhtəşəm görüşünə və qələbə qazandı. Daha sonra Nur Məhəmməd Hacıyev qələbə qazandı. Səmaya xanım ilk olaraq bax, bu təəssüratda isti-istiyə belə, yəni o qələbə haqqında danışaq istəyirəm. Danışaq. Sizdən bir sual verdiniz. Belarusiya döşəyi Azərbaycana düşəlli oldu. Düşəlli oldu. Həqiqətən Hacı, ilk növbədə mən hər kəsi bu gün silahlı qüvvələr günüdür. Təbrik edirəm. Bizim silahsız qüvvələrimiz də burada qələbə qazandı. Bəli, bizim silahsız qüvvələrimiz də burada möhtəşəm qələbə qazandılar. Allah Azərbaycanımıza həmişə qələbə nəsib eləsin. O ki qaldı Hacının görüşünə, Hacı 3 qat dünya çempionudur. Və təbii ki bura gələnlər idmançılar, elə idmançılar var ki, onlar sözün əsl mənasında idmanda öz sözlərini demiş insanlardır və onların görüşünü xüsusi olaraq izləyirlər və siz özünüz görürsünüz ki, dünənlə müqayisədə bugün zal doludur. Çünki bugün doğrudan da çox maraqlı görüşlər var idi və Hacı bu günlərim doğrudan da bir qəhrəmanlıq göstərdi. Çünki ilk rəqibi erməni idi. Digər rəqibi Belarusiyadan idi və üçüncü rəqibi erməni əsirli Ukraynalı idi və özünüz gördünüz ki, nə qədər gərgin bir şəraitdə görüş keçdi. Bəlkə də tamaşaçı o gərginliyi hiss edir. Amma Azərbaycan sədalarını eşidirik. Bu dəqiqələrdə güləşçilərimiz, üç güləşçimiz. Üç güləşçimiz, bəli, birinci uğrundadır və birazdan bir neçə Bakı vaxtı ilə saat 9-da artıq finallar başlayacaq və bizim Mahir, bəli, Əmir Aslanov finalda olacaq və Hacı sağ olsun, bütün o yorğunluğa baxmayaraq çıxdı, media nümayəndələri ilə görüşdü, yenidən bir də qayıtdı, hər birimizlə görüşdü və Hacının qələbəsi doğrudan bir sevincli qələbə idi. Çünki Hacı sona qədər mübarizə apardı. Birlikdə ona da dedik ki, yəni Azərbaycandan hər kəs izləyir, ona görə təkcə bu zaldakı dəstək deyil. Azərbaycandan Azərbaycan bayraqları burada var. Azərbaycandan nümayəndə heyəti gəlib və mən onu da vurğulayım ki, bizim burada təhsil alan Azərbaycanlı tələbələrimiz var ki, həm boksda, həm güləşdə onları hər bir idman arenasında əllərində Azərbaycan bayrağı görmək olur. Və elələri var ki, sənin biləndə ki, Azərbaycanlısan, soruşurlar. Bax, məsələn, Rafael Ağayevi çox soruşurlar. Hacı Əliyevi çox soruşurdular. İndi bizim elə karate çilərimiz də gəlib artıq və bildiyimə görə onların da onlar artıq buradadılar. Yəni atletlər kəndindədirlər və təbii ki onları da gözləyəcəklər. Mən istəyərdim ki eşitsinlər. Çox xoş təsadüf olsunlar. Əslində hə. Bir zamanı Azərbaycan da necə bizim azarkeşlərimiz, bizim idmançıları doğrudan da dəstəkləyirlər və ən maraqlı bilirsiniz nə? İdmançı onu eşidir. Təbii. İdmançı hiss edir, eşidir və biz Hacını neçə dəfə çağırdıq. Hacı çöndə hamımıza ayrı-ayrılıqda salam verdi. Bu da əslində Azərbaycan dəstəyi, bu da əslində xalqın sevgisi. Ola bilər zalda bir insan olsun, amma idmançı onu da hiss eləsin. Bugün finalda görüşənlərə, bugün birinci uğrunda görüşənlərə, sabah finalda görüşəcəklərə və yarışda Larenza Sotomayor da, Larenzanın da yaddan çıxan boksçumuz Larenza Sotomayor da artıq birinci medalı demək olar ki təmin eləyib, onun da görüşləri davam edir. Hər kəsə böyük uğurlar. Mən hamımızı təbrik edirəm. Həqiqətən də buradan bu hissləri yaşamaq, düzdür, öz ölkəmizdə böyük yarışlar olub. Qələbələrə sevinmişik. Hisslərimiz artıq çıxdılar. Onu dəqiqləşdirəcək birazdan, onu dəqiqləşdirəcək. Yəni informasiyanı dəqiq verək, amma Azərbaycanda çox qələbələr qazanmışıq. Komanda hesabında həddindən artıq irəli olmuşuq, medal sayı həddindən artıq çox olub, böyük yarışlar qazanmışıq. Amma inanın ki, qürbətdə bunu eləmək iki qat bir hissdir. Qürbətdə bunu eləmək iki qat həzdir. Çünki idmançı nə qədər yüksəyə qalxır, qalxsın, birinci pilləyə qalxsın. Amma bayraq dənizdə olan, bayraq qalxanda millət, xalq böyüyür. Bayrağımız neçə gündür burada dalğalanır və ən uzada dalğalanacaq günü ya bugündür, ən gecə sabah. Mən belə düşünürəm. Hələlik bizdən bu qədər, Minsdən canlı yayınlarımız davam edəcək.